Müdafiə və Milli Təhlükəsizlik xərcləri gələcək ildə də dövlət büdcəsinin prioritet xərclərinə daxil edilib. Böyük qayıdışa dair dövlət proqramının icrası üçün 4 milyard manat, Naxçıvanın sosial-iqtisadi inkişaf proqramının icrası üçün 249 milyon manat vəsaitin yönləndirilməsi nəzərdə tutulub. Büdcənin 70%-ədək xərç hissəsi isə sosial proqramlara yönləndirilib ki, burada 15 milyard 773 milyon manatlıq xərçdən söhbət gedir. Həmin xərçlər bu ilin müvafiq göstəricisi ilə müqayisədə 47% artırılır. 2020-ci illə müqayisədə 2024-cü ildə sosial yönlü xərclərin dövlət büdcəsi xərclərinin tərkibində xüsusi çəkisi 6% bənd, mütləq ifadədə isə 6 milyard 19 milyon manat artımı və yaxud 1,6 dəfə artımı baş verir. Əhalinin sosial müdafiəsi və sosial təminat xərcləri üçün növbəti ilin dövlət büdcəsində 4 milyard 542 milyon manat vəsait nəzərdə tutulur ki, bu da cari ilin müvafiq göstəricisi ilə nisbətən 226 milyon manat və yaxud 5,2%, 2022-ci ilin icra göstəricisinə nisbətən isə 1 milyard 78 milyon manat və yaxud 31,1% çox deməkdir. Hökuməti narahat edən məsələlərdən biri inflyasiya ilə bağlıdır. Belə ki, bu ilin sonunda inflyasiyanın artıq bir rəqəmli olması gözlənilir. Gələn ildən isə inflyasiyanın cari nəticələrlə müqayisədə yarıba-yarı olması gözlənilir. Təqribən söhbət 5,3% inflyasiyadan gedir. Birgə komitə icrasında 2024-cü ilin dövlət büdcəsinin layihəsi ilə bağlı Hesablama Palatasının rəyi açıqlandı. Bildirildi ki, növbəti il ölkə iqtisadiyyatında əlverişli makroiqtisadi mühitin müşahidə ediləcəyi proqnozlaşdırılır. 2024-cü ilin dövlət büdcəsi haqqında qanun layihəsi 17 maddədən ibarət tərtib edilmiş və burada gəlir və xərclərin ümumi məbləği, xərclərin istiqamətləri, müxtəlif təsnifləşmə meyarları üzrə bölgü, borclanma limitləri kəsir və icma büdcənin yuxarı həddi müəyyən olunmuşdur. Aparılan qiymətləndirmələr qanun layihəsinin büdcə sistemi haqqında qanun müəyyən etdiyi tələblərə əsasən uyğun olduğunu göstərir. Komitə iclasında rayonlarda iş yerlərinin artırılması üçün xüsusi iqtisadi proqramların hazırlanması təklif olunub. Rayonlarda və kəndlərdə bankomatların az olması ilə bağlı problem önə çəkilib. Gənclər Fondunun beynəlxalq layihələr üçün büdcəsinin artırılması da təklif olunanlar sırasında yer alıb. Həmçinin rayonlarda ipoteka şərtlərinin sakinlərin büdcələrinə uyğunlaşdırılması təklif edilib. İpoteka kreditlərinin müddəti, faizi ayrı-ayrı regionlar üçün ayrı-ayrı müəyyənləşməlidir. Hansısa bir dağ kəndindən götürək, hansısa bir ucqar rayonumuzdan gətirib Sumqayıtı, Bakını və yaxud da Gəncəni eyniləşdirmək olmaz. Bunlar fərqli verilməlidir, müddəti fərqli olmalıdır, faizi fərqli olmalıdır ki, o insanlar orada geçsin, yaşasın. İnflyasiyanın bu il 7% nəzərdə tutulmuşdur, gələn isə 5,3% nəzərdə tutulur və inflyasiya təsirlərinin real bazara nə qədər uyğun olduğunu da biz düşünməliyik. Bizi narahat edən məsələlərdən biri ərzaq inflyasiyasının 2 rəqəmli hətta qalmasıdır. Bu, belə olan halda isə bizim az təminatlı vətəndaşlarımızın sosial rifahının gücləndirilməsi istiqamətində əlavə tədbirlər görməyə ehtiyac olacaqdır. Rayonlarda iş yerlərinin açılmasına ehtiyac var. Hər bir rayonun iqtisadi, coğrafi, sosial özəllikləri, spesifikası nəzərə alınaraq hər bir rayon üçün xüsusi iqtisadi proqramlar hazırlanması və bu proqramlarda həmin rayonların kənd təsərrüfatı istehsal sahələri nəzərə alınaraq müəssisələrin açılması vacibdir. Bu həm də regionların daha mükəmməl və sürətli inkişafına səbəb ola bilər. İclasda ünvanlı sosial yardımla bağlı məsələyə yenidən baxılması da müzakirə olunub. Günay Bünyasadə, Nuran Ələkbərli, AzTV Xəbər.